Burada hər başlıq dostlar, tramvaylar görmək olar, avtobuslar görmək olar. Çünki sərnişin nəqliyyatı elə yaradıblar ki, ümumiyyətlə, yollarda nəqliyyat sistemini elə qurublar ki, hamısı öz yolu ilə gedir, heç kimə mane olmur. Burada gördüyünüz kimi kiralamaq velosipedlər qoyublar. Burada alışveriş mərkəzi var. Gördüyünüz kimi böyük bir alışveriş mərkəzidir. Fəaliyyət göstərir. Yanında da Starbucks var içində. Çıxmışıq şəhərin mərkəzinə, düz gedirik şəhərin tam orta hissəsinə. Harada ki, insanlar çox, mağazalar, şoplar, ümumiyyətlə hər şey orada yerləşir. Bax, buradan da görünür Almaniyanın Düsseldorf alışveriş mərkəzi. Gördüyünüz kimi qızıl dükkanı da çoxdur. Yəni, ümumiyyətlə, hər şey burada çoxdur. Bütün mağazalardır, şoplardır, düz şəhər mərkəzindədir. Kaufhof qaleriya, yəqin ən böyük qaleriya Kaufhofdur ki, mən görürəm burada. Çünki Kölündə ki, bu boyda deyil. Böyle bir saat da var. Qoyublar böyle bir saat. Yəni, Avropanın düz ən gözəl şəhərlərindən biridir. Burada hər yerdə metro çıxışı, yeraltı giriş çıxışlar. Turist də çoxdur bura. Ümumiyyətlə, turist çox gəlir bu şəhərə. Almaniyanın ən böyük turistik şəhərlərindən biridir, Düsseldorf. Özüm Kaufhof qaleriyadır. Bayraqlardır, burada qabaqlı heykəl var. Bu nə heykəldir? Kiosklar da hər yerdə. Belə bir minyə kiosklar qoyurlar. Qazet satırlar, nə içindir. Bugün hava biraz dostlar soyuqdur Almanya'da. Ümumiyyətlə Almanya'da həmişə hava soyuq olur. Yağışlı havalar da çox olur. Baxın, burada fikir verirsiniz, hər yerdə piyada işıqvarları var Almanya'da. Addım başı piyada işıqvarları var. Ümumiyyətlə bütün şərait yaradıblar da insanlar üçün. Yəni çatışmayan yollarda hər yerdə piyada işıqvarları quraşdırırlar. İnsanlar rahat hərəkət eləsin. Misal üçün, bizdə Azərbaycanda Bakı şəhərində mərkəzi küçədir. Yəni, orada gördüyünüz kimi küçələrin çoxsunda bəzilərində piyada işıqlamaları var, bəzilərində yoxdur. Onu da gələ nəzərə alsınlar bizimkilər. Almaniyada kimi eləsinlər. Burada da gördüyünüz kimi böyük bir hoteldir. Hotelin adı Breinbacher Hof. Mən bilən hoteldir bu. Çünki çox zənginlər bura gəlir. Bu küçəyə gəlir. Buradakı hotelə gəlir. Gördünüz ki, Avropa 5-i Union ortada Fələstinin deyəsən bayrağı oxşur, düşür, bayrağı oxşadır. Burada da gördünüz kimi hər yerdə metro, qatar, avtobus nə istəyirsiniz var. Yəni ki, yeraltı metrolar hər yerdədir. Yəni ki, istədiyin vaxtı girib oradan çıxırsan, buradan minirsən, rahat istədiyin yerə də getmək olur. Görmüşsün, şəhərin mərkəzinə yaxınlaşdıq indi. Açıq heç bilmirəm. Burada bir-iki nəfərdən soruşdum, hansı tərəfə getməliyəm. Şəhərin mərkəzi dedilər buradayı. Biz... Dostlar, kanalıma abunə olun. Daima videolarımı izləyin. Çalışdığım qədər yeni videolar sizi paylaşacağım. Ona görə həmişə aktiv qalın. Burada Togo, Reve Togo mağazasıdır. Burada hər yerdə açıblar. Ümumiyyətlə, supermarketləri məşhurdur Reve'nin. Hər yerdə açırlar. Douglas'dır. Yalnız parfümeri mağazasıdır. Açığı heç reklam eləmirəm. Sadəcə
mağazalar çoxdur burada, şoplar, ona görə adlarını bilmir. Sizə deyirəm, yəni bu reklam xarakter daşımır. Futluka, rəqqabı tükanadır burada. Bu küçə düz elə mərkəzi küçədir. Biraz darısı qaldır, bəlkə ola bilər, biraz böyük küçə olsun. Burada da böyle bir oteldir. Yani burada ancak şehrin merkezindeyiz. Burada bayraklar. Bu turistik bölgedir bura dostlar. Dostlar devam edelim yolculuğumuzu. Burada gördüğünüz gibi dostlar velosiped de koyuyorlar. Ümumiyyətlə kim istəsə İnsanlar öz velosipedlərini qoyur burada, yəni çıxıb gedir rahat sürmək üçün. Çünki mərkəzdir, mərkəz hissəsidir, Düsseldorf mərkəz hissəsində insanlar rahat edir. Xüsusən həm velosiped sürmək olur, həm maşın yolu var burada. Yəni heç kim, heç kimə mane olmur. Deyim ki. Hava artıq qaralır, gör. Böyük bir belə bir şəhərin mərkəzində yer hissədir. Yəni insanlar burada boş asuda vaxtlarını gəlirlər. Rahat dincəlirlər. Həm də ki mağazalar, şoplar var. Burada dostlar, fikir verin, böyük bir Apple mağazası var. Apple shopdur. Gördüyünüz kimi belə bir gözəl bir dizaynda olan alış-veriş mərkəzi də demək olar. Bu da Vodafone-dur, telefon mağazasıdır. Turistik şəhərdir dostlar, deyim ki sizə Düsseldorf böyük bir şəhərdir. Nordrhein-Westfalen paytaxtı da Almanya'da. Yəni ki, hər əyalətin paytaxtları var, burada sayılır. Paytaxtı Düsseldorf gedir, Nordrhein-Westfalen. Ooo, millətə bax burada. Bugün adam çoxdur, heç mən bu qədər insan görməmişəm, amma keçən dəfə mən gələndə belə də öldü. Burada da küçə musiqisidir, gördüyünüz kimi dostlar. Lan, atlar özlərdə atlar.